Mən 5-ci sinif şagirdi, başlandı Yaqub və bunlar mənim əl işimdir. İndi mən sizə bunları bir-bir təqdim edəcəm. Bu mənim Biktir əl işimdir. Gördüyünüz kimi Biktir çayı qarışdırır. İndi bu mənim cəhdiyi balaca əl ventilyatordur. Sərinlə işləyəcək. İndi bu mənim lavoda əl işimdir. İndi gördüyünüz gibi taxtadı kəsdi. Bu mənim balaca bədəkli bir əl işimdir. İşığı yanan əl işim. İndi bu da mənim plasterlər hazırladığı xarı bülbül şəklidir. Bu da mənim maket oyuncaq maşınım. Bu da mənim hərəkətli maşınım. Çok sağ ol ya.